Güney Azərbaycanla Kuzey Azərbaycanın arasına sərhəd kimi təyin edilən Araz çayı, bəlkə də Gülüstan müqaviləsindən bu yana parçalanmış bir millətin onun kənarında bu qədər sevinclə çalıb oynamasına şahidlik etməyib. 44 gün davam edən vətən müharibəsinin qəhrəmanı olan döyüşçülərimiz 50 milyonluq Azərbaycan xalqına yenidən bir ümid verir. Şeirdə də dedikləri kimi, yaşa Azərbaycan!